söz tapa bilmirəm necə yalvaracağımı necə ağlayacağımı necə fəryad edəcəyimi ifadə eləyə bilmirəm həqiqətən acizəm mən bu məqamda allah xanımın duasını başımızdan əskiyə eləməsin ona düzdür ona heç bir layiq olmaq olmur amma görürlər hər şeyə şahiddi qurban olduğumuz dedikdə xanımın orada ağır günlərini görən allah burada bu dəqiqə sənin qəlbinin içindən keçən dərinliyi bilir həmin Allah Allah zaman keçdikcə də dəyişmir insanlar dəyişdikcə Allah dəyişmir Allah ə, əzəlidir əbədidir qədimdir necə idilədi heç bir dəyişən şey onu dəyişə bilməz şahid olsun qurban olduğumu qəlblərin dərinliyində olanlara Birimiz digərimizin ürəyindən keçə bilmərir. Amma o bizim hər birimizin qəlbinizin dərinnliyindən keçən sahibi idi, müəllif idi, hakimi idi, tam haqq sahibi odur. Çünki hər şey o verir bax. Mən qazanmamışam. Mənim deyil. Sadəcə əmanətdir. Bilirəm, əminəm. Öz başın olan deyil bütün bunlar. Allah bizi xanım Zəhra'ya sözdə və aməldə layiq eləsin inşallah.